Prezident İlham Əliyev Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğana 15 iyul hadisələrinin 8-ci il dönümü ilə əlaqədar məktub göndərib. Baş vermiş mənfur çevriliş cəhdi Türkiyənin milli maraqlarına, demokratik əsaslarına və hüququn aliliyinə qəsd kimi dəyərləndirilib. Demokratiya və Milli Birlik gününün xalqın həmrəylik, mübarizlik və milli birlik rəmzi olaraq daim yaşayacağı vurğulanıb. Azərbaycanın Türkiyənin yanında yer alması qardaşlıq və vəfa borcu kimi dəyərləndirilib. Əminəm ki, dostluğa, qarşılıqlı etimad və dəstəyə əsaslanan Azərbaycan-Türkiyə əlaqələrini, çoxşahələ əməkdaşlığını və strateji müttəfiqliyini genişləndirmək, dünyada bənzəri olmayan dövlətlər arası münasibətlərimizi daha da yüksək səviyyəyə qaldırmaq naminə birgə səylərimizi bundan sonra da uğurla davam etdirəcəyik, deyə Prezident İlham Əliyevin Rəcəb Tayyib Ərdoğana ünvanladığı məktubda qeyd olunur.